الله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له، ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله، وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين. أما بعد، أعزائي المحترم سلام الله، bugünkü danışacağımız mövzu İslam dinində ən böyük yeri olan tohiddən sonra İslamın mərtəbəsi namazdır. Və namazda da bəzi önəmli məqamlar var ki, hansı ki, bir çox müsəlmanlar onun fəzilətindən və yaxud da onun məqamından və ən azından onun fikrindən qafildirlər. O şeylərdən də biri səhv səcdəsi məsələsidir ki, insan namazda səhv edərkən səhv səcdəsi etməlidir və bunu hansı qaydada etməlidir və hansı növ səhv edəndə necə səhv səcdəsi etməlidir. Və bu da bizim dinimizdə Allah-u Teala'nın bizim üçün etdiyi asanlıqlardan və rüxsətlərdən biridir. Və bilirsiniz, İslam dini özəlliklərindən də biri odur ki, asanlıq və rüxsətlər olması. Və hər bir işdə Allah-u Teala bizim üçün çıxış yolu qoyub. Və eləcə də əgər biz namazda səhv edəriksə, və bunda da şəriyyətimiz bizə bir çıxış yolu qoyub ki, o səhvin üstü necə örtülür. Demək, qardaşlar, namazda səhv üç cür olur. Üç haldan birində olur. Ya insan namazda nəyisə əlavə edir, bilmədən səhv edərək, və yaxud da nəyisə əksiklik edir, və yaxud da şəkk edir. Demək, əgər insan namazda artıq nəyisə bir şey edərsə, namazı bitirdikdən sonra, salamı verdikdən sonra səhv səcdəsidir. Buna da dəlil, Abu Hüreyrə radiyallahu anhın rəvayət etdiyi Zulyədəyin adı ilə məşhurlaşmış hədistir ki, Rasul sallallahu aleyhi və səlləm bir gün namazı iki rükət qılır və tamamlayır. İki rükət qılır və tamamlayır və sonra Rasul sallallahu aleyhi və səlləm qalxıb getmək istəyəndə Zulyədəyin adlı bir sahabə qalxırdı ki, ey Allahın Rasulu, namaz qısaldı mı, yoxsa unuttun? Namaz qısaldı mı, yoxsa unuttun? Rasul sallallahu aleyhi ve sellem ki, necə ki, Zulyədəyin deyir ki, ey Allahın Rasulu, sən namazı iki rəkat qıldın. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bunu hiss etməmişdir. Və üzün çevirir sahabələrə, deyir ki, əhəqqun məqalə Zulyədəyin. Deyir ki, məl Zulyədəyin doğru mu deyir? Və sahabə dedi ki, bəli, ey Allahın Rasulu, sən artıq namazı iki rəkat qıldın. Və bu zaman Peyğəmbərimiz aleyhissalatü vesselam yerinə dönür və namazın iki rəkətində davamı olaraq qılır və sonra salam verir və səhv səcdəsi edir. Sonra salam verir və səhv səcdəsi edir. Demək, bu Peyğəmbərimiz sallallahu aleyhi və sələmin feili olaraq namaza etdiyi bir əlavə idi. Hansı ki, iki rəkət əlavə qıldı. Orada da əlavə artıq nə idi? Peyğəmbər sallallahu aleyhi və sələmin bir dəfə salam verməsi. Amma o ki, qaldı ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin qavlı olaraq namazda əlavə eləməsi, bu da necə ki, gəlir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir dəfə zöhr və yaxud da asır. İbn-i Məsud rədiyallahu anh rəvayət etdiyi hədis ki, günorta namazlarının ikisindən birini qıldırdığı zaman namazı 5 rəkat qıldı. Namazı 5 rəkat qıldı və onda da Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə deyildi bu, xəbər verildi. Ondan sonra Rasul sallallahu aleyhi və səlləm yenə də neynədi? Namazın axırında sadə səhv səcdəsi elədi və salam verdi. Amma o ki, qaldı ki, namazda əskilik edən zaman neynəmək lazımdır? Namazda əskilik olan zaman yenə də səhv səcdəsi olunur, lakin salamdan qabaq. Məsələn, insan hər hansı bir namazın vaciblərindən birini qaçırarsa və o zaman onun əvəzinə sadəcə səhv səcdəsi edir və salamdan öncə. Və buna da dəlil Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin səhih hədisdə keçən sözlərinə ki, demək, Allah Rasulü aleyhissalatü və səlləm, daha doğrusu səhabənin sözlərinə ki, Allah Rasulü aleyhissalatü və səlləm bir dəfə namazı qılır və birinci təşəhhüdü unudur. Qalxır təşəhhüdə oturmadan və sonra ona xəbər verildikdən sonra səhv səcdəsi edir və sonra yenidən neynir, salam verir. Və o ki, qaldı ki, namazda edilən səhvin üçüncü növünə, bu da şəkdir. O şək də burada üç qismə bölünür.
Birincisi odur ki, insan namazda şək gedir, lakin onda ağır gələn odur ki, bunu edib yoxsa yox. Məsələn, deyək ki, bir kəs namaz qılır və namazın üçüncü rükətində bilmir ki, o üçdədir, yoxsa ikidədir. Lakin ona ağır gələn odur ki, yəni tərəzisində ağır gələn üç qılmasıdır. Bu birinci hissəsi. İkinci hissəsi odur ki, insan namaz qılır, şəkkə düşür və onda tərəzisində ağır gələn odur ki, yəni zənnində ağır gələn odur ki, ona ərəblər qaləbəti zan deyirlər, zənnində ağır gələn odur ki, etməyib. Burada artıq birinci halda əgər edibsə də, o zaman sadəcə səhv səcdəsi eləyib. İkinci halda isə neyniyib, həmin o etmədiyi, şəkk etdiyi şeyi yerinə gətirib və sonra səhv səcdəsi eləyib. Amma o ki, qaldı ki, onda tərəzi eyni gələrsə, yəni nə etmək, nə etməmək barədə tam bir yəqinliyə tərəf heç bir şey olmazsa, o zaman neyniyib, yenə də həmin o əskiliyi gətirib və yəqinə qaytarır. Yəqinə qaytarır, həmin deyək ki, o ürkətdə şəkkə düşüb, bilmir ki, edib yoxsa etməyib. 50-50-yə. Və bu zaman yenə də həmin rükəti qaytarır və sonra neyniyir, səhv səcdəsi verir. Bu üç hallardan demək, qardaşlar, əgər şək edir 50%, 50-nin 50-yə bilmir ki, edib yoxsa yox, bu zaman salamdan sonra verir. Və həmçinin əksiliyinə doğru yəqinliyi çoxdursa, yenə salamdan sonra verir, əks halda isə salamdan öncə səhv səcdəsi edir. Demək, qardaşlar, burada səhv səcdəsində insan namazda etdiyi xataya görə səhv səcdəsi etdikdə artıq onun etdiyi o səhv əff olunur. Onun etdiyi səhv əff olunur. Bu da həqiqətən də şəriətimizin bizə göstərdiyi və göndərdiyi ən asanlıqlardan və rüsxətlərdən biridir. Və həmçinin bu mövzuda başqa bir fayda da var ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmi Allah Taala bizə bəşər olaraq bir daha xatırladır. Ki, bəşərdir. Məsələ, Zülyədəyin hədisində Peyğəmbərimiz sallallahu aleyhi və səlləm iki rükəti də əlavə qıldıqdan sonra və salam verdikdən, səhv səcdəsi etdikdən sonra və salam verdikdən sonra üzünü çevirir insanlara. Deyir ki, ənə bəşəru mislukum, ən səkəmə tənsəvnə. Deyir ki, mən də sizin kimi bir bəşərəm, necə ki, siz unudursunuz, mən də unuduram. Və həmçin Allah subhanahu taala Kəhf surəsində də buyurur ki, qul innəmə ənə bəşəru mislukum yuha iley. Və ənəmə iləhukum iləhu vahid. Deyir ki, mən də sizin kimi bir bəşərəm, sadəcə mənə vəhy gəlir. Sizin ilahınız yalnız və yalnız bir olan Allahdır. Amma o ki, qaldı başqa bir fayda bu mövzuda olan ki, bəzilər istidlər eləyir Zülyədəyin hədisi ilə ki, əhəd hədislə kifayətlənməz. Məsələn, deyirlər ki, Zülyədəyinə Peyğəmbər s.ə.v sözünü təsdiq etmədi. Ta ki, sahabələr hamısından soruşana qədər. Və ona görə bu da bizə dəlildir ki, əhəd xəbər kifayət etmir. Və bununla istidlər eləyib, deyirlər ki, əhəd olmasa, yəni ki, əhəd hədislə əməl olunmaz. Və birincisi, bu qavulun batilliyin əsası ondadır ki, əgər biz bu hədislə əməl etsək, gələk heç əhkamlarda da əhəd hədislərlə əməl eləməyik. Və əgər biz şəriətin əhkamlarında da əhəd hədislərlə əməl etməsək, onda şəriətin böyük əksəriyyəti itib getmiş olur. İtib getmiş olur və bu da batil bir şeydir ki, əhəd hədislə mütəbatil hədisin arasından bu yöndən fərq qoymaq. Çünki onlar özləri deyirlər, deyirlər ki, əhəd hədis əqidə məsələlərində, ehtiqat məsələlərində, imam məsələlərində keçərli deyil. Amma əhkamda keçərlidir. Bəs necə olur ki, burada əhkamda baş verən şeyi məhz o yöndə istindər eləyirlər. Bu da bir cənibiyyə olan bir fayda idi ki, dedik ki, hədisdə keçibsə, qoy o fayda da olsun bizdə. Ən düzgün bilən Allahdır. Allah Taala bizi eşidib faydalanlardan etsin. Bizləri namazı və digər ibadətləri Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə uyaraq və onun sünnəsinə tabi olaraq yerinə yetirən qullarından etsin. Və əqlu dəvanə ən elhamdülillahi rabbil aləmin. Və salatu və səlamu alə nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcmə. Əhməm dən salamı. O namazdan sonra əlavə bir rükət qılırsan, o nə halda qılırsan, hansı hallarda qılırsan və demək, ondan sonra səhv səcdəsi olunurmu? Demək, əgər insan namazda, namazın rükunlarından hər hansı birini qaçırıbsa,
deyək ki, Fatihədən, rükudan, səcdədən və s. bu kimi rükunlardan və yaxud axırıcı təşəhhüd qaçırıbsa, o zaman əlavə bir rükət qılır və salamı axır, səhv səcdəsini salamdan sonra edir. Niyə görə səhv səcdəsini sonra edir? Biz dedik ki, artıq olarsa. Bəs burada da artıq nədir? Salamın iki dəfə verilməsi. Nədir? Çünki artıq bir dəfə səhv olaraq salam verib, sonra o rükəti yerinə qaytaranda, o rükət əslində artıq sayılmır. O rükəti yerinə qaytarır, artıq növbəti dəfə salam verdikdə nə olur? Artıq namaza artıqlıq gətirmiş olur və ona görə də salamı səcdədən sonra verir. Rükunlar bir də sayı bilərsiniz, rükunlar. Namazın rükunları Təkbiratül İhram, Fatihə surəsi, ruku, rukuya getmək, rukudan qalxmaq və itminən olmaq, rukuya gedərkən və yaxud da rukudan qalxarkən bütün əzaların öz yerində olması. Yəni, tələsməmək. Tələsməmək. Tam bütün əzalınız gədisdə gəlir ki, kullu, bütün oynaqlar hamısı öz yerini tutmalıdır. Və namazın rukunlarındandır. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem namazda səhv eləyənə öyrətdiyi kimi. Və həmçinin də ikinci təşəhhüd, birinci təşəhhüd vaciblərdəndir. İkinci təşəhhüd və təslim və axırıncı salam vermək. Bunlar namazın rükunlarından. Əgər bunlardan hər hansı biri olmazsa, mütləq bir rükət əlavə qılıb və sonra salam verib və yenidən səhv səcdəsi etmək olar, edilməlidir. Və yeri gəlmişkən onu deyim ki, bəziləri görürsən, deyirlər ki, yox, səhv səcdəsin istəyirsən salamdan qabaq et, istəyirsən sonra et. Lakin Şeyxülislam İbn Teymiyə rəhiməhullah deyir ki, xeyr, belə deyil. Xeyr, belə deyil. Səhv səcdəsin mütləq, əgər artıq eləmirsənsə, sonra verməlisən. Səhv səcdəsin etməlisən. Yox, əski etmirsənsə, salamdan qabaq etməlisən. Və deyir ki, buna da açıq-aşkar sünnədən dəlillər olduğuna görə, hansı ki, az öncə dedi İbn-i Məsud və həmçinin Əbu Hüreyrə radiyallahu anhın səhihdə gələn hədisləri və ona görə deyir ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem də bizə buyurub ki, sallu kəmə aytumun usalli. Məni necə namaz qılan görürsünüzsə, siz də elə namaz qılın və ona görə əgər harada salamdan qabaq veribsə, gəlir orada verək, harada salamdan sonra eribsə, səhv səcdəsin, gəlir biz də orada edək və deyir, vacib olar. Tutaq ki, namazı qılmışsın, yəni harasa işinə əlaqələ gedmişsən, birinə yada düşüb ki, hansısa namaza rükunlarını unutmuşsan. Əgər namazda istər rükunlardan, istərsə vaciblərdən uzun bir müddət keçmədən xatırlamışsansa, uzun müddət keçmədən xatırlamışsansa, o zaman davam edirsən, tamamlayırsan. Yox, artıq uzun müddət keçəndən sonra artıq olubsa, o zaman qəza edirsən. Bəzi Şafii məzhəbində olan alimlər iştihadla deyirlər ki, olan qədər, hərifli qədər əlavə söz danışmışsansa, o zaman tamamlayırsan, yox, ondan bir hərif artıq danışmışsansa, o zaman təzdən qılırsan və dəlil də gətirilər Zülyədəyin hədsin ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ki, əhəqqüm məqalə Zülyədəyin, o söz, o cümlədə keçən həriflər topalayıb, deyirlər ki, bu qədər danışmışsansa, deyirsən, danışmamışsansa, davam et, şey, yenidən qılırsan. Ki, alimlər deyir ki, elə deyil. Orada zərurət o cümləyə idi, o cümlə işləndi. Zərurət olsaydı, başqa artıq sözlər işlənsin, başqa artıq sözlər işlənildi. Bu qaytarılır urfa, insanların adətlərinə, düşüncələrinə. Hər uzun bir müddət keçibsə, o zaman yenidən qılınır. Yox, belə yenidən yaratsa, bir rükət qılınır, yoxsa ümumiyyətlə yəni, davam edir. Yəni ki, o naqisliyi davam edir. Deyiniz ki, Rasul sallallahu aleyhi ve sellem 2 rükət qılmışdı səhv olaraq, 4 rükətdə namazı. Sonra 2 rükət davamladı. Və eləcə hər hansı bir şey naqisliyi varsa, o naqisliyi tamamlanır. Yəni, bir rükət unutmursansa, bir rükət qılırsan. Bəli, bir rükət qılırsan sadəcə, namazı qaytarmırsan. Amma uzun artıq vaxt keçdisə, o zaman neynirsən, namazı yenidən qəza edirsən. Bəs əgər imam səhv edibsə, hansısa bir rükunda və arxada tutaq ki, onlar... Əgər imam namazda səhv edibsə, və bu da ona bəyan olunubsa, yəni ona xatırladaraq, arxadan işarə edərək, əgər imam qayıtmırsa, hətta orada alimlər icazə verir ki, bir kəlmə ilə onun yadına salmaq. Məsələn, Fatihə surəsini deyək ki, imam qaçırdı. Subhanallah deyirsən, sonra... Fatihə surəsini qaçırdı, başlayır, məsələn, Zeytun Tin surəsini oxumağa. Başlayır Tin surəsini oxumağa, xatırladırsan.
Çünki Subhanallah. Bizim Diyanır yenə tin oxuyur. Diyanır yenə tin oxuyur. O zaman deyə bilərsən ki, Fatiha məsələn. Və yaxud da rukudadsa desən ruku. Belə deyib bu danışmaq deyil namazın məsləhəti nədir? Ona görə icazəlidir. Yox, əgər imam artıq bundan sonra da qayıtmırsa, məsələn, deyək ki, qalxıb artıq rükət qılır, o zaman sən gözləyirsən. Çünki imama səhvlərdə tabi olmaq vacib deyil. Gözləyirsən, elm əhlinin racih gördüyü görüşüdür. Gözləyirsən, imam namazı o artıq elədiyin də qılır, sonra qayıdır onunla birlikdə tamamlayırsan. Bax, mələ, bəzi alimlər deyir ki, tabi olursan, bəzilər deyir ki, yox, ümumiyyətlə, sən salamı verib çıxırsan. Lakin ən orta görüş odur ki, burada oturursan, gözləyirsən, imam qayıdır. Yox, əgər imam heç bir şey etmədisə, sən səhv səcdəsi etmirsən. Bu qalıb imamın üzərində. Çünki Rasul sallallahu əleyhi və səlləm buyurur ki, o nə qazanırsa savab sizə də var, ona da var. Və nə günah eləyirsə, ona var, sizə yoxdur, sizə savab var. Onu imam səhv səcdəsi eləyəndə səhv səcdəsi arxadakılar da eləyir. Mütləq. Hamı eləyir səhv səcdəsi. Hamı eləyir. Həmçində burada bir məsələ də var, təşəhhüd məsələsi. Bəzi elm əhli deyir ki, səhv səcdəsi eləyəndən sonra təşəhhüd tutursan, sonra salam verirsən. Lakin racih olan odur ki, Allahu aləm təşəhhüd olunmur. Çünki təşəhhüd yerində də axı deyilib təşəhhüd. Ona görə sadəcə səhv səcdəsi və salamlıq kifayətlər. Təşəhhüd oxunur, iki dəfə səcdə edilir. Sonra təşəhhüd salam... adi namazın öz təşəhhüdü deyilir. Hı-hı. Və səhv səcdəsi olunur, salam verir, və yaxud da salam verilir, səhv səcdəsi olunur. Artıq o salamla səhv səcdəsi arasında bəzi elm əhli deyir ki, təşəhhüd deyilir növbəti dəfə. Aydın deyil, lakin... Salamdan sonra... Ha, lakin racib olan şey, ki... Təşəhhüd deyildi, iki dəfə səcdə edildi, sonra yenə təşəhhüd deyilib. Bəzi elm əhli ilə deyil, bəli. Lakin tərcüb olan odur ki, belə deyil. Sadəcə səhv səcdəsi kifayət edir. Səcdədən sonra durub, salam verib çıxırsın. Bir sualım da var. O namazda nə unutulanda səhv səcdəsi olmur? Əgər namazda rukunlar və yaxud da vaciblər hamısı yer bir yerində deyilibsə, vacibi dərəcəsində deyilibsə, o zaman namaz səhihdir. Yox, əgər insan namazın müstəhəblərində hər hansı bir şey gətirməyibsə, müstəhəblərindən hər hansı bir şey gətirməyibsə, bu zaman artıq namaz səhihdir, lakin savabı naqisdir. Buna səhv səcdəsi falan heç bir şey lazım deyil. Namaz keçərli sayılır. Misal olaraq deyək ki, məsələn, kimsə istiftəh duasını deməsə, kimsə istiftəh, yəni giriş istiftəh, bəli, namazı açılış duasını deməsə, və yaxud da səsli namazı səssiz qılsa, və yaxud səssiz namazı səsli qılsa, və yaxud da əlləri bağlamaq, və yaxud da təşəhhüddə barmağı tutmaq. Bunlar hamısı nədir? Namazın müstəhəblərindəndir. Bunlarla namaz kamilləşir. Lakin olmaması namazı batil eləməyir, düzün Allah. Bir sual da var. Məsələn, hər hansı bir qiraətdə olan səhvlər, səhv eləyəndə olma səhv səcdəsi düşür, yoxsa? Əgər namaz qılan namazın qiraətində xata eləyirsə, onda elməhli o xatanı iki qismə bölürlər. Böyük xata, kiçik xata. Əgər kiçik bir xata eləyibsə, deyək ki, hərflərin məxrəcində falan bir az xata eləyibsə, və sözsüz ki, söhbət Fatihə surəsindən gedir ən birinci. Bu zaman namaz səhihdir. Yox, əgər böyük xata eləyibsə, qadir olduğu halda və mütləq bu xatanı düzətməlidir. Məsələn, deyək ki, Fatihə surəsində hər hansı bir kəlməni unutdu. Və Fatihə surəsində namazın rukunlarından və Fatihəsiz də namaz yoxdur, necə ki, Rasul sallallahu aleyhi və səlləm buyurur. Ona görə nə eləməlidir? Fatihə surəsini təzdən və düz oxumalıdır. Əgər yox, belə bilmədən belə keçsə, məsələn, bir ayəni unudub Fatihəni oxusa, artıq Fatihəni oxumamış kimidir, sonra yenidən bir rəkət qılıb namazı tamamlamalıdır. Yox, əgər Fatihədən sonraki surələrdə xata eləyibsə, artıq Fatihədən sonra sura oxumaq müstəhəbdir. Oxumasan da namaz səhihdir, nəyin ki, onda xata edəndə ona görə səhv səcdəsi edirsən, yoxsa yox. Yəni, Fatihə surəsindən sonraki surələrdə xata olarsa, buna görə nə deyil, səhv səcdəsi yoxdur. Namazdan sonraki əstəğfurullah demək o kimi şeylərə kəffarədir. Bir sual var, düz bu səhv səcdəsinə aid deyil. Tutaq ki, cəmaat namazında səhvdə durmuşsan, hər hansı bir kiminsə bir qardaşın ya dəst namazı pozulursa və yaxud da o, çıxa bilmir o səhvdən, o və səhvin dalmaması üçün neynir o, oturur,
Yoxsa çıxır, onda necə? Bacardıqca çıxmalıdır safdan. Safdan çıxmalıdır. Bacardıqca safdan çıxmalıdır. Ən azından ona görə ki, gedib dəstəmaz alıb, gəlib yenidən cəmaat namazına qoşulsun, fəziləti əldən qaçırmasın. Ən azından gedib bunu etməlidir. Yox, əgər bacarmırsa dəstəmaz almağa getməyi, o zaman safdan çıxsın. Safda qalır. Çünki onun safda olması safı qırıq sayır. Saf qırıq sayır. Hə, Rasul sallallahu əleyhi və səlləm ki, safı kəsənləri də Allah kəssin. Ona görə çıxmalıdır. Arxaya keçə bilmir, qabaq tərəfə keçsin. İmamın yan görəsində gedib bir yerdə otursun, gözləsin, sonra gedib dəstəmaz. Bəs o safdan çıxanda, o yanında duranlar... Saf tamamlanacaq. Arxadakılar gəlib tamamlayacaq o safdakı boşluğu. Peyğəmbər sallallahu əleyhi və səlləm ki, Allahın ən çox xoşuna gələn yer işdir ki, saflarda yeriyib boşluğu tamamlamaq üçün atılan addımlar. Fəzilətli şeydir. Ona görə o müsəlmanlar, safda olan namaz qılanlar qoymazlar ki, o boş qalsın. Dərhal gedib addımını tamamlayırlar o boşluğu. Həmçinin Allah tamamlamasalar da sən ona mükəlləf deyirsən. Sənin boynuna düşən safdan çıxma. Son neyin, nə olacaqsın? Ona görə bəzi imamlar görsən namazda səhv eləyirlər. Səhv səcdəsi etmirlər. Bildikləri halda ki, səhv eləyirlər. Və bildikləri halda ki, səhv səcdəsi vacibdir, eləmirlər. Soruşanda deyirlər ki, namazlananlar təşvişə düşəcək, bilməyəcəklər nə var. Əslində, belə deyil. Əslində, səhv səcdəsini etmək lazımdır hər səhv eləyəndə ki, insanlar qoy, öyrənsin. Çünki bu, dinimizin əhkamıdır. Dinimizin əhkamıdır. Burada nə utanmaq lazım deyil, nə sıxılmaq lazım deyil. Əgər Allah Rasulü Aleyhisselatü Vesselam bir neçə dəfə namazda səhv eləyibsə, biz necə? Yəni, bizdə o səhvlər mütləq ki, bizdə də olsun. Və olursa da nə eləməliyik? Necə ki, Rasul sallallahu aleyhi ve sellem eləyik. Biz də o şəkildə o səhvin üstünü örtməliyik. Bir də, tutaq ki, bir namaza qoşulursa, tutaq ki, üçüncü rəkətdə qoşulub namaza. Namaz bitdi və durur namazın qılarda. O namaz üçüncü, dördüncü rəkəti cəmaatla qılır, sonra durur. Tək qılanda o Fatihədən sonra surələr oxuyur, yoxsa yox? Əgər o surələr, o rükətlər onun üçüncü, dördüncü rükəti sayılırsa, burada oxumur. Yox, əgər birinci, ikinci rükətindən sayılırsa, oxuyur. Qoşulanda, tutaq ki, üçüncü rükətdə qoşulub. Üçüncü o artıq onun birinci rükəti sayılır. Əli. Amma orada çatdırıb oxuya bilmir axı. Onlar təksə Fatihəni oxuyur, imam tez rükəyə gedir. Bu çatdırmır oxumağa. Tək Fatihəni də çatdıra bilmir. Yox, tək Fatihəni imam oxuyur Fatihəni. Bu da Fatihəni oxuyur. Fatihədən sonra bir surə oxumalıdır. Vacib deyil əməsiz surə oxumaq. Onda əgər üçüncü rəkətdə qoşulubsa, durub iki rəkət qılacaqsa, onda təkcə Fatihəni oxuyur. Ha, onsuz da üçüncü, dördüncü rəkətdə Fatihəni oxuyursan da. Baxmayaraq icazəlidir başqa surələrdə oxumaq, lakin adətən tək Fatihəni kifayətlənirsin. Ümumiyyətlə, namazda rukun Fatihədir. Fatihədən sonra oxunanlar nə vacib deyil, nə də rukunlardan deyil. Sadəcə müstəhəbdir ki, namazdan sonra oxuyasan və namazda namazı ən xeyirli eləyən, ən fəzilətli eləyən onun qiyamının uzunluğudur. Necə Rasul sallallahu aleyhi ve sellem buyurduğunda ki, ən fəzilətli namaz hansıdır? Deyir ki, qiyamı uzun olan namaz. Qiyamı uzun. Onu yaxşıdır ki, insan Fatihədən sonra nəyisə bir surələr oxusun bildiyi surələrdə. Mətəyəssərələ. Nə onun üçün asanlaşdırır, nəyə bilirsə qoyulsun.